Bilirsiniz, Azərbaycanla, Niderland Krallığı ilə əməkdaşlıq çox yaxşı və yüksək səviyyədə gedir. İlk növbədə neftdən kənar məkanında Niderland şirkətləri Azərbaycanla çox yaxşı bir inkişaf əməkdaşlığı qurub var. Öz tərəfindən mən Ermənistan-Azərbaycan Dağlıq Qarabağla bağlı danışıqlarla tanış elədim öz həmkarımı. Bildiyimiz kimi dünən də bugün həm sədrlərlə görüşdük, Minsk qrupun həm sədrlərlə görüşdük və axırıncı məqam var ki, müzakirə olunur. Mən təbii ki, məlumatlandırmışam öz həmkarımı. Deməli, vəziyyətlə bağlı bu axırıncı döyüşlərlə bağlı bildiyimiz kimi Azərbaycan Xaricilər Naziri, Azərbaycan Xaricilər Naziri bu haqqında öz mövqeyini bildirib. Bilirsiniz ki, döyüşlərlə bağlı bu Azərbaycan cavab şəklində, deməli, hardasa bir Ermənistan tərəfindən, erməni hərbiçilərinin tərəfindən hansı hücuma keçəndə deməli, o baxımdan Azərbaycan əskərləri də cavab verirlər. Bəzi məqamlar var ki, biz təhlil eləyərkən bu bildiyimiz kimi, əgər siz hansı bir təhlil eləsəz, hər dəfə danışıqlar bir az irəli gələdə belə bir döyüşlər daha da aktiv şəklində görülür. O deməkdir ki, yəni ki, bu danışıqlara bir ziddiyyət gətirsin, yoxsa hansısa bir problem yaratsın. Yoxsa biz belə düşünürük ki, baxmayaraq ki, döyüşlər davam etdirilir və erməni tərəfi susturur. Amma biz düşünürük ki, bu danışıqları biz davam etdirməliyik. Bu bir mənalıdır. Dünən də, bugün də həmsədrlərlə bu haqqında müzakirə eləmişik. Mən deyə bilərəm ki, artıq yenə də necə demişdim ki, Kiyevdə açıqlama verəndə və Pariz görüşündən sonra açıqlama verəndə biz daha konkret məsələləri müzakirə eləyirik. Artıq həmsədrlər Azərbaycan mövqeyini bəzi məqamlarla bağlı konkret şəklində deməli, alıb var. Və bugün axşam bunlar Yerivana gedəcəklər və Yerivanda danışıqları davam etdirəcəklər. Əgər Yerivanda hansısa bir nəticə olsa, konkret məsələlər müzakirə üçün və konkret məsələlər hansısa bir bunlar Ermənistan tərəfi qəbul etsə, onda əlbəttə ki, görüşlər həm Xarişlər Nazirliyinin səviyyəsində, yoxsa prezidentlərin səviyyəsində ola bilər. Amma Azərbaycanın mövqeyi bir mənalıdır. Biz danışıqları yalnız danışıqlara görə aparmaq istəmirik və etməyəcəyik. Biz istəyirik ki, biz konkret məsələləri bu konkret məsələlərdə konkret məsələləri müzakirə edək və hansısa bu il 2014-cü ildə nail olan bir irəli iş. Yenə də mən təkrar eləmək istəyirəm Azərbaycanın mövqeyini ki, artıq hamı bilir hansı şəkildə biz, nəyin üstündə biz işləyirik. Və ona görə də Azərbaycan tərəfi həmsədrlərə təklif verib ki, artıq biz bilirik nəyin üstündə işləyirik, hansı bir planın üstündə işləyirik və tezlik, nə qədər tezliklə böyük sazişin, sülh sazişin deməli, layihəsinin üstündə başlasaq işləməyə, o qədər də həm region üçün, həm Azərbaycan üçün, həm Ermənistan üçün, həm adi cəmaat üçün bu alverişli olar və yaxşı olar. Suriya ilə bağlı biz izləyirik. Bilirsiniz, vaxtı ilə Azərbaycanın səfirliyi bu məsələ ilə çox ciddi məşğul olurdu. Bizdə siyahlar var idi ki, Azərbaycan vətəndaşlar Suriyada cürbəcür universitetlərdə oxuyurdular, yoxsa yaşayırdılar və vaxtı ilə biz onları evakuasiya eləmişik, Suriyadan çıxarmışıq. O ki, bəzi adamlar, məlumatlar gəlir ki, bəzi Azərbaycan vətəndaşlar deməli, Suriyada döyüşdə iştirak edirlər. Onu da biz dəqiq izləyirik və biz əlbəttə ki, istəmirik ki, biz Azərbaycan vətəndaşları haradasa, hansı döyüşdə həm hərək olsunlar, yoxsa iştirak eləsinlər. Və onun ərəfəsində biz əlbəttə ki, öz addımlarını
atırıb qayıdacaq. Ermənistan Azərbaycan cəbhəsindəki görüşlərdə bir çox ekspertlər Rusiyanı günahlandırırlar. Azərbaycanın mövqeyi necədir? Çünki Müdafiə Nazirliyinin məlumatında da qeyd edildi ki, cəbhənin o biri tərəfində qeyri-erməni səsləri eşidilirdi. Bilirsiniz, bilirsiniz, qoy mən bu şeylə suala cavab verirəm Azərbaycanla bağlı. Məndə siz deyən məlumat ki, Rusiya tərəfindən orada hansı bir təhribat yoluna verilir, bu məlumat yoxdur. Və bilmirəm hardan, bəlkə orada onlar öz aralarında rusca danışırlar, o da ola bilər. Rus dili, bilirsiniz ki, həm Ermənistanda, həm Azərbaycanda, həm də Dağlı Qarabağda tanıyan, bilən çoxdur.